Saf surəsinin 2-ci, 3-cü ayəsində, məhz deyirəm, bunu ifadə edeyim, bunu burada deyim. Çox gözəl ayədir. Allah da deyir ki, Ya əyyuhəlləzina amənu, limə təqulu mə lə təfəlun. Ey iman gətirənlər, əməl etmədiyiniz bir şeyi cəmaata niyə deyirsiniz? Allah belə bir məntiq qoyur. Sən əməl etmədiyin bir şeyi cəmaata deməklə özünə daha da zülm etmiş olursan. Bir şeyə cəmaata o zaman sən deyə bilərsən ki, özün ona əməl edəsən. Həmçində ayənin davamında deyir ki, Kəbura məqdən indəllah ən təqulu mə lə təfəlun. Deyir ki, Allah yanında belə ifadə edəsək. Allah belə şəxslərə nifrət edir. Həmçində bəzi hədislərdə də var. Məsələn, deyilir ki, müəllim tələbəsini öyrədər. Tələbəsi müəllimləri eşidər. Qiyamətdə həmin o müəllim gedir cəhənnəmə. Tələbə gedir cənnətə. Səbəb budur ki, çünki tələbə eşidib əməl etdi. Amma müəllim elə dedi, saz olaraq dedi. Və bir həqiqətə çatmadı. Yəni, bu insan özü-özünü bədbəxt edir. Hər bir insan öz əməlin girovdadır. Ona görə də, əlbəttə ki, İslam bu cəhətdən deyir ki, hər bir elmli şəxs alim sayılmır. O zaman alim sayılır ki, o öyrəndiyi elmə əməl etmiş olsun. Hmm. İslamın nəzərində alim budur. Bəli, ümumi cəmaat, bəzilər məsələn deyə bilər ki, başqa hədislərdə axı alim deyilir. Ümumi cəmaat, cəmaatın nəzərində, ümumi cəmaatın başında kiməsə alim yenə deyirəm, deyə bilərik. Amma həqiqi alim nəzərdə tutursa, o alimdir ki, elmlə əməl etmiş olsun.